videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Müğənni Afaq Aslan onu təhqir edənlərə cavab verib. Publika Az Sferə Az'a istinadən xəbər verir ki, sosial şəbəkə hesabında bu barədə yazan ifaçı belə insanlara sərt mesaj göndərib. Stat. Görəsən səhifələrdəki xəbərlərin altına məşhurların ünvanına təhqir yazanların öz ailələrindən yaxud evdəkilərindən, arvadından, uşağından, bacısından xəbəri varmı? Bax, bu sual mənim üçün çox maraqlıdır. Evdə ailəsinin namusundan, qeyrətindən bir xəbər olanların hamısı sosial şəbəkələrdə nədənsə namus qeydət ağacına çevriliblər. Çünki başı ailəsinin qeydət namusunu çəkməyə qarışan insanların girib sosial şəbəkələrdə başqalarının ünvanına tənqid, təhqir yazmağa zamanı olmaz. Qeyd edək ki, Afaq Aslan ötən il Dubaya köçüb, onun əmirlikdə biznesmenlə nişanlandığı barədə məlumatlar yayılıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.